5 bacıydık, bir qardaşıydık. Anam rəhmətə gedib, biz də qaldıq küçələdə. Ailəsi paramparça olan Fərəhn isə... Bütün ailənlə bağlı xəbərim var sənin. Axtardığı bacısı ondan imtina elədi. Gəl bura Həbibə. Bir mən onları görmək istəmirəm. O sənin doğma bacındır, necə istəmirsən? Onun digər bacı qardaşları hardadır? 16 yaşında nişanlısına verilən pərvanə. Mən sənə gəl... demişdim ki, onlar yaxşı insan deyirlər. Onun evdən qaçmasına nə səbəb olub? Rüsov məni axtarır, Rüsov o pulu axtarır. Pərvanə, mən sənə görə nələrə qatlandım? Hər kəsi dəhşətə gətirəcək o etiraflar. Onu bu yola gətirib çıxardan padruqalarıdır. Günlərdə evini tərk edən Leyla, həyat yoldaşı onun axtarışına çıxdı və... Baş sponsor Medeira Hospital. Bugün saat 16:00-da bizə danışda.